Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə maraqlı videolar çəkərək paylaşıram və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bildiyiniz kimi elmi pedagoji fəaliyyətlə məşğulam, bədii yaradıcılıqla məşğulam və 50-dən çox elmi əsərim, ondan çox kitabım nəşr olunmuşdur. Əziz dostlar, bu dəfə sizlərə ölkəmizin müxtəlif nüfuzlu elmi jurnallarında dərc olunmuş bəzi əsərlərimlə sizləri tanış etməyə çalışacağım. Belə ki, ilk dəfə əsərlərim 2002-2003-cü illərdən dərc olunmağa başlamışdır və 2008-2009-cu illərdən isə mütəmadi olaraq Respublikamızın müxtəlif universitetlərinin, elm ocaqlarının, elmi metodik jurnallarında, o cümlədən elmi praktik konferanslarda məqalələrlə, əsərlərlə çıxış edirəm. Belə ki, bunlardan biri Azərbaycan Dövlət Pedagoji Universitetinin Elmi Əsərlər Məcmuəsində gördüyünüz kimi jurnalı sizə göstərirəm. Dərc olunmuş məqaləmdir və növbəti yenə Azərbaycan Dövlət Pedagoji Universitetinin Elmi Əsərlər Xəbərlər Məcmuəsi 2008-ci ilin 5-ci növrəsində yenə elmi əsərlər dərc edilmişdir. Bundan başqa yenə Pedagoji Universitetin 2010-cu il 1-ci növrəsində Pedagoji Universitetin Elmi Əsərlər Məcmuəsi yenə növbəti elmi əsərimi, məqaləmi dərc etmişdir və silsilə şəkildə hər il həmin universitetin Elmi Əsərlər Məcmuəsində yenə gördüyünüz kimi 2011-ci ildə yenə elmi əsərlərim dərc olunmuşdur və o vaxtdan mütəmadi olaraq elmi əsərlərim Pedagoji Universitetin jurnallarında elmi əsərlər məcmuəsində alimlərin məqalələri ilə birlikdə dərc olunur. Bundan başqa, deməli, Azərbaycan Respublikası Təhsil Nazirliyi Kənd Təsərrüfat Akademiyasının elmi əsərləri məcmuəsində və konferanslarında da məqalələrlə çıxış edirəm və əsərlərim burada da dərc olunur. Və yenə növbəti əsər Azərbaycan Respublikası Təhsil Nazirliyi Gəncə Dövlət Universitetinin Elmi Əsərlər Məcmuəsi, Xəbərlər Məcmuəsi gördüyünüz kimi qalın bir jurnaldır və bu konferanslarda da iştirak edirəm. Gəncə Dövlət Universitetinin elmi əsərləri arasında, alimlərin əsərləri arasında əsərləri dərc olunur. Bundan başqa Bakı Dövlət Universitetinin gördüyünüz kimi keçirilən elmi praktik konferanslarda bizim görkəmli alimi Həsən Əliyevin 105 illiyi münasibəti ilə ekologiya, təbiət və cəmiyyət problemləri mövzusunda 2-ci beynəlxalq elmi konferansda məruzə ilə çıxış etmişəm məqalə ilə və yenə bax, bu jurnalda dərc edilmişdir. Bundan başqa yenə Azərbaycan Respublikası Təhsil Nazirliyi Gəncə Dövlət Universitetinin keçirilən beynəlxalq elmi praktik konferansdır, müasir təbiət və iqtisad elmlərinin aktual problemləri mövzusunda elm praktik konferansda yenə əsərlərlə, məqalələrlə, məruzələrlə çıxış etmişəm. Bundan başqa Azərbaycan Respublikası Təhsil Nazirliyinin Azərbaycan Müəllimlər İnstitutu Xəbərlər Məcmuəsi elmi əsərləri siyahısında gördüyünüz kimi 2011-ci ilin 1-ci nömrəsi yenə elmi məqalələrim dərc olunmuşdur. Və o cümlədən Müəllimlər İnstitutunda da silsilə şəkilində əsərlərim dərc olunur. Yenə 2011-ci ilin 2-ci nömrəsində Azərbaycan Respublikası Müəllimlər İnstitutu elmi əsərlər məcmuəsində məqalələrim dərc edilmişdir. Və yenə 2012-ci il növbəti gördüyünüz kimi 2008, 9, 10, 11, 12 ta 2023-cü ilə qədər elmi əsərlərin müxtəlif universitetlərin elmi əsərlər məcmuəsində dərc olunur. Bundan başqa Azərbaycan Respublikası Təhsil Problemləri İnstitutu gördüyünüz kimi 2009-cu ilin 2-ci
nömrəsi elmi əsərlər məcmuasında da yenə Azərbaycanın görkəmli alimləri ilə yanaşı mənim də məqalələrim, əsərlərim dərc olunur. Yenə Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsil Problemləri İstitutu 2010-cu il 1-ci növrəsi elmi əsərlər siyasında da məqalələrim vardır. Bundan başqa Azərbaycan Respublikası Təhsil Nazirliyinin Kurikulum jurnalında gördüyünüz kimi 2009-cu il 3-cü növrəsidir və o vaxtdan da bugünə qədər mütəmadi olaraq Respublikamızın müasir təlim texnologiyalarını tətbiqi öyrənilməsi təbliği ilə bağlı keçirilən, nəşr olunan elmi metodik jurnaldır. Kurikulum jurnalı və burada Azərbaycan qabaqcıl müəllimləri, ali dərəcəli müəllimlərin əsərləri, məqalələri, o cümlədən alimlərin əsərləri dərc olunur və mənim də məqalələrim həmin jurnallarda dərc olunur. Əziz dostlar, ümumiyyətlə 50-dən çox elmi əsərim, 20-dən çox konfesiyonda məruzələrim və 10-dan çox kitabım nəşr edilmişdir. Yəni, xeyli ədəbiyyatın elmi və bədi ədəbiyyatın müəllifiyəm və bundan başqa bədi ədəbiyyat sahəsində də bəzi əsərlərim çap olunur və ən sonda 2023-cü ildə dərc olunmuş Poeziya İşığında adlı şeirlər kitabım da bunlardan biridir. Burada da maraqlı, gözəl şeirlər, qəzəllər, təmsillər nəşr edilmişdir. Əziz dostlar, çıxışımın sonunda təşəkkür edir, minnətdarlığımı bildirirəm diqqətinizə görə, dinlədiyinizə görə. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Onusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.